Bu kıymete erzak yeterli yok binanın bana sonra. Son istifade müddetini göstereceğim sizin için fikirlerin dikkatli. Son üstüne bakan gönekşek ucuzluğu 900 gramdır. 2.29 GB'den 1 manat 95 GB'ye düşüp hatta uraja yağı 2 manat 30 GB'den 1 manat 90 GB'ye düşüp 1 manat 30 GB'den 94 GB'ye düşüp. Bayram indirimlerini paylaşacağım. Çok güzel indirimler olacak ona da. Kanalımıza hoş gelmişsiniz. Endirimler paylaşmaya devam edirik. Yine Sumqayıt'dayız. En ucuz markete gelmişik. En ucuz markete yerleşir Sumqayıt'da. 17. mikrorayonda mağazanın tanımayan yoktur. Mağaza ümumilikde 2 filialdan ibarətdir. Digər filial isə 10. mikrorayonda yerleşir. En ucuz hipermarketdir. 3 mertəbəli böyük mağazadır. Mağazada yox, söhbəti yoxdur. Her şey var. Baxın, bu cür geyimlər, damaşniklər, əqqablar. Nə istəyirsiniz evə lazım olan 3-cü mərtəbədə hər şey satılır. Burası 2-ci mərtəbədir, qeyri-ərzaq bölməsi yenə də paraşok, yuyucu vasitələr, hər şey satılır. Burada 1-ci mərtəbədir, ərzaq bölməsidir. Bayram indirimlərini paylaşacağım. Çox gözəl indirimlər olacaq. Ona da kanala abunə olmağınızı unutmayın dostlar. Kanala abunə olun ki, indirim vlogu paylaşan kimi artıq sizə bildirimlər gəlsin. Elə isə start edə videomuza. Bu cür limonatlar var, endirimdə qızıl quyum 1 manat 30 qəpiyədən 94 qəpiyə düşüb. Çox ucuzdur həqiqətən də 94 qəpiyə 1 litrlik qızıl quyum limonatı. Yağlarda çox endirimlər var, baxın 8 manat 82 qəpiyədən 6 manat 65 qəpiyə düşüb. Zalatın sonuçlu günə baxan yağıdır. Final sviçka yağı 7 manat 44 qəpiyə 1 litr 800'lü. Final qarğıdal yağı 5.93'dan 5 manat 22 qəpiyə düşüb. Son üstüne bakın gönekşek ucuzluğu 900 gramdır 2 manat 29 qəpiyədən 1 manat 95 qəpiyə düşüb. Hatta uraja yağı 2 manat 30 qəpiyədən 1 manat 90 qəpiyə düşüb. Uraja yağı var vışı sort 2 manat 57 qəpik. Hatta 3 manat 64 qəpiyədən 2 57'ye düşübdür. Avedovlara bakın 4 manat 58 qəpik günə baxan 6 manat 30 qəpiyədən endirmə düşübdür. Bu qiymətə ərzaq keçarlı yoxdur inanın mənə. Sonra bu nədir? Demek ki sneakerslər. Sneakerslər balacaları 1 manat 5 qəpiydi. Böyük sneakers 1 manat 55 qəpiyə. Sneakerslərdə endirimdədir. Kofelərdə qəşəng endirimlər var. 47 qram yarığımlıqlar. Demek ki 2 manat 88 qəpiyə çübdür. 4 manat 49 qəpiydən gördüyünüz kimi endirmə çübdür. Sonra 4 manat 79 qəpiyə düşən kofelərdə var 6 manat 20 qəpiydən. Bu cür şişə bankalarda. Bu da 47 qram yarım olmalıdır. Bəli 47 qram yarımdır. Bunlar da endirimdədir. Çay çeşitlerinde çoxlu endirimler var. Misal üçün çay karizma var. 200 gramlık 4 manat 90 qəpiyədən 3 manat 85 qəpiyə düşüb hatta. Super kontilərdə qəşəng endirim görürəm. 43 qəpiyə düşüb 54 qəpiyədən 50 gramlıqlardır. Son istifadə müddəti də təzədir. Yəni ürəklə alıb apara bilərsiniz. Yenə də endirimdədir. Demək steplər 50 gramlıq 61 qəpiyədir. 65 gramlıq isə 69 qəpiyə. Baxın bu cür böyük steplər endirimdədir. Ən ucuz marketdir bura. Şah çayına baxın 5 manat 90 qəpiyədən 3 manat 57 qəpiyə düşüb endirimdədir. Bizim süfrə mayonezi də 4 manat 84 qəpiyədən 4 manat 38 qəpiyə düşüb 720 qramlıqdır. Azərçay buket var 23 manat 86 qəpiyə 450 qramdır. Yəni 2 dənə bu cür çaydır. Yanlara çaylıq hədiyəli. Berqa çayları 8 manat 33 qəpiyədir və 4 manat 22 qəpiyədə 250 qramlıqları. Şah Gold çayına baxın 9 manat 77 qəpiyədən 6 manat 55 qəpiyə düşüb 400 qram çəkisidir. Çaylardan yenə test çayda 100 qramlıq 2 manat 7 qəpiyədən 1 manat 98 qəpiyə düşüb. 1 manat 26 qəpiyə çipsimlər endirimdədir 75 qramlıq özdə. Bu qiymətə çokopay heç arada yoxdur özdə böyükləridir. Baxın 3 manat 73 qəpiyə düşüb 4 manat 95 qəpiyə. Son istifadə müddətini göstərəcəm sizin üçün fikirlərin diqqətdə 2024-cü ilə kimdə son istifadə müddəti var. Təzədir, endirimdədir. Sonra bu cür limonatlar var. Qaz Begi 2 manat 85 qəpiyə 2 litrlik Qaz Begi. Yanında da hədiyəli limonatlardır. Burada ümumiyyətlə hədiyəli mallar mən çox görürəm. Kalbasaları biraz göstərək. Kalbasa Doktor C 13 modelli qəpiyədən 8 manat 25 qəpiyə düşüb. Servat Qoyun Kral firması 13.95'dən 7 manat 40 qəpiyə düşüb. Hətta Servat MB var 14 manatdan 8 manata düşüb. Hər şey çox ucuzdur. Baxın, hətta Saska qız qalası var 10 manat 90 qəpiyədən 5 manat 90 qəpiyə düşüb. Kral firmasına aiddir bu saskalar. Çox dadlı olur, endirimdədir. Və digər kalbasaları göstərəcəm. Kalbasa Doktorski 11 manatdan 7 manat 70 qəpiyə. Bizim dad Servat 12.50'dən 7 manat 70 qəpiyə düşüb. Kalbasa Doktor Göyçə Gümrü demək 11.90'dan 6.60'a. Kalbasa Varyonu 12.90'dan 8 manata, Kalbasa Doktorski Lübiteski Bakı firmasının 14.20'den 9 manat 90 qəpiyə düşən servatlar var. Sonra nə görəm də Kalbasa Həvəskar Pəhriz 8.90'dan 6 manat 70 qəpiyə, Servat Bakı 10 manat 56 qəpiyə,
Sonra baxın, bu cür ərdimiş yağ var, Krestianski 24 manat 90 qəpikdir, yanında 900 gramlıq yağla bir yerdə hədiyəli. Bəzi mağazalarda təkcə bunun özünün böyüklükləri 27-28 manatdır. Burada ama bu cür yanında 900 gramlıq hədiyə verirlər, endirimdə 24 manat 90 qəpik. Möcüzə yağı 4 manatdır, günə baxan Zalatoy Solnuşka 3 manat 35 qəpikdir. Duriya qağda Zalatoy Solnuşka 5 manat 64 qəpikdir və toq çeşitlərin demək olar, hamısı endirimli qiymətlərdir. Və bir daha təkrarlayıram, Qurban Bayramına özəl endirimlər olacaq. Bu kimi endirimlər qaçınmaq üçün kanalımıza abunə olun dostlar. Bendy King Gouda var 10 manat 73 qəpik. Mozzarella 10 manat 73 qəpik düşüb. Hamısı endirimlər, bütün Gouda pendirlər, kalbasalar. Hermano pendiri var 12 manat 40 qəpikdir və Golden Gouda var, baxın. Bunlar da endirimdədir 11 manat 20 qəpik. Alman Gouda pendiri var 18 manatdan 13 manat 60 qəpik düşüb hətta. French pendirləri var 14.50'dan 11 manat 60 qəpiyə. Yağlarda da var endirimlər çoxdur. Yağ Alda Lux var 10 manatdır. Kərə yağı bir iki oluqla bu cür 12 manat 50 qəpik. Alman yağı Eximo, demək ki 20 manatdan 17 manata düşüb. Yəni 16 manat 99 qəpiyə desək. Sonra yağ Ukrayna Ekstra 15 manatdan 13 manata düşüb. 15 manatdan 11 manata düşən yeni yağ kərə yağı var 5 kilo paçqalarda. Ekonom 82.5% 5 manata düşüb. Alpen lüks yağları da endirimdədir 10 manatdan 8 manata düşüb. Yağ Belarus 14 manatdan 12 manata düşüb. Gördüyünüz kimi yağ çeşidləri hamısı endirimlidir. Ən ucuz marketdə. Baxın bunun stropu göstərəcəm sizə. 2025-ci ilə kimi vaxtı var. Gördüyünüz kimi 15 manat 19 qəpiyə düşüb. Golden yağı. Yağ Alpenlər də endirimdədir 9 manat 40 qəpiyədən 7 manat 80 qəpiyə düşüb. Məncə tələsmək lazım. Çox qəşəng endirimlər var. Bu endirimləri qaçırmayın dostlar. Mağaza yerləşir Sumqayıtda 17-ci mikrorayonda ən ucuz marketdir bura. Paçka pendirlər var bu cür Hollandı Valio firmasının 2 manat 70 qəpikdən 2 manat 43 qəpiyə düşüb hətta. Şokolad yağlarına baxın hamısı endirimlidir 5 manat 15 qəpiyə 225 qramlığı 2 manat 70 qəpiyə düşüb. Gördüyünüz kimi bu cür birə-bir hədiyəli hamısı endirimdə. Ümumiyyətlə hədiyəli mağazalar mağaza çoxdur. Kalinka yağı 6 manatdır. Baxın Kalinkanı çox soruşurlar məndən 6 manat endirimdədir. Çox qəşəng endirimdir məncə. Sonra bu nədir? Düyü məhəbbət basmatı 3 manat 55 qəpikdən 2 manat 99 qəpiyə düşüb hətta. Yoğurtlarda qəşəng endirim var. Nejni yoğurtlar 43 qəpiyə satılır. Son sıfada müddətdə baxın avqust ayına kimi, avqust ayının 30-una kimi çox qəşəng endirimdir və stoku da təzədir. 54 qəpiyə nejnlər yenə endirimdədir. Konfet adlarında endirimlər həddindən artıq çoxdur. Mən indi sadəcə bir ikisini göstərmək istəyirəm. Konfet molosu 4 manat 42 qəpiyə düşüb. Konfet karamel 4 manat 41 qəpikdir. Lokumlar var, bu cür araxisli endirimdədir. 11 manat 90 qəpikdən 10 manat 12 qəpiyə düşüb. Baxın bu cür araxisli lokumlar var, çox dadlıdır. Sonra böyük çərəz addeli var, çox böyük çərəz addeli var həqiqətən də. Üstdə ürəyin istədiyiniz çaylardan, çərəzlərdən və savoydan burada satılır. 16 manat 70 qəpiyə snikerslər. Gördüyünüz kimi baxın, snikers 24 manatdan 16 manat 70 qəpiyə düşüb. Sonra KitKatlar kiloyla olanlar 15 manata düşüb, 15 manat 2 qəpikdir, 18 manat 60 qəpikdən düşüb endirimə. Düyü Sultan böyükləri 8 manat 21 qəpikdir, 2 kilo dediyiniz, 1 kilo varsa 5 manat 19 qəpik. Çox nəhəng mağazadır, mağazada hər şey satılır, 3 mərtəbəli mağazadır, konfetlərdə çox endirimlər var. Mağazanın digər filialı isə Sumqayıtda 10-cu mikrorayonda yerləşir, ən ucuz hipermarketdir. Baxın, duru yağısı, final yağısı meçikası 4 manat 31 qəpiyə düşüb hətta. Sonra duru yağ final yağı qarğıdalı 12 manat 43 qəpiyə. Sıxşona çeşitlərində də geçən qəndirin var 370 qramlıq bu istiyarlar 1 manat 98 qəpiyə düşüb hətta. Supersin yağları əridilmişdir 9 manat 50 qəpik 910 qram da çəkisidir. Endirimdədir gördüyünüz kimi. Çəkislər və bu cür orenolar endirimdədir. Baxın, son istifada müddətidir 2024-cü 20 qəpiyə. Heç nə düşmür, 20 qəpiyə heç nə düşmür. Sonra bu cür yenə çəkislər var. 30 qəpikdir, 35 qəpiyə, 40 qəpiyə. Yəni bu cür abur cuburlar var. Çox ucuzdur burada, dəyər dəyməz. Hətta baxın, 40 qəpiyə bu böyüklükdə. Oreolar var. Görürsünüz nə boydadır, endirimdədir. 1 manat 60 qəpik, 35 qəpik, 49 qəpik, 19 qəpik, 1.90-a. Nə ürəyin istəyir var da gördüyünüz kimi endirimlər çoxdur mağazada. Sonra bu nədir? Kinderlər var, baxın. Çox qəşəng 30 qəpiyədir, özü də bəlk, sonbaqda şey oxuyur. İkinci mərtəbəyə çıxırıq, ikinci mərtəbə qeyr ərzaq bölməsidir. Burada geyimdən, sədələk mallarından tutmuş, qab-qacaqlı kimi hər şey gələb ala bilərsiniz. Mağaza adresdən bir də təkrarlayıram, mağaza yerləşir Sumqayıtda 17-ci mikrorayonda.
Bura ən ucuz marketdir. Mağazanın digər ikinci filialı isə ən ucuz hipermarketdir. Yerləşir Sumqayıtda 10-cu mikrorayonda. Dəftərxana ləvazimatları çox böyük addeldir. Baxın, dəftərxanalar nə istəyirsiniz satılır burada. Olmaz çəmək xanım. Yəni hamısı da endirimlər. Sumkalar, çantalar, idman sumkaları. Bütün bayramlarda mağazada qəşəng endirimlər olur. Şənbə və bazar günü xüsusi endirimlər olur. Hədiyyəli endirimlər olur. Yəni bu kimi kampaniyaları qaçmamaq lazımdır. Ümumiyyətlə mənə çox soruşurlar mağazanın adreslərini. Yəni o qədər həmişə mən buradan gəlirəm, endirim vloqları sizin üçün çəkirəm, paylaşıram. Ki adresləri artıq bilirsiniz. Hər şənbə və bazar və bayram günlərində mağazada super endirimlər olur. Mən bunu o günlərin canlı yayında göstərdim. Həqiqətən də mən belə endirimləri görməmişəm. Baxın, qab-qacaq addeləri, cehizlik aləmi, nə istəyirsiniz var da ikinci mərtəbədə də qeyri-ərzaq bölməsidir. Buradan ilk çəkilişimdən sonra mənə çoxlu yazılar yazılmışdı Instagramda ki, mağazanın adresi hardadır. Bakıdan gəlmək istəyənlər, hətta rayonlardan gəlmək istəyən müştərilər də mənə yazmış ki, bəs mağazaya gəlmək istəyirik. Mağazanın adresini dəqiq yazın, xahiş edirik. Çoxdur. Çünki real endirimləri mən ancaq burada görürəm. Baxın, gəlirsiniz, görürsünüz, özü də qiymətləri bilən adamlar zaten bu endirimləri farkına varacaq deyirlər demişkən. Burada baxın, yenə qab-qacaq addelidir. Yenə təkrar edirəm, Qurban bayramına özəl mağazada qəşəng endirim kampaniyası olacaq. Hətta bəzi ərzaqlarda yarım faiz endirimlər olacaq, 50%, 30% böyük endirim kampaniyası olacaq. Və bunu biz YouTube səhifəmizdə paylaşım edəcəyik. Ona görə də kanala abunə olmağınızı məsləhət bilirəm. Şərhlər bölməsində fikirlərinizi yazın və videolarımızı bəyənməyi də unutmayın dostlar. Ariel paraşoku 9 kiloluq 25 manat 99 qəpik. Sonra paraşok Ariel kilo yaranlıq 7 manat 19 qəpik. Və digər paraşok çeşidləri endirimdədir. Ariel rozlar isə 15 manat 65 qəpik 5 kiloqramlıqdır. Gördüyünüz kimi bura artıq qeyri-ərzaq bölməsidir. İkinci mərtəbədir. Mağaza 3 mərtəbəlidir, bir haqda təkrar etdim. Üçüncü mərtəbədə isə bu geyimdən VSB-də qədər, xalçalara qədər nə istəyirsiniz satılır. Hətta mebellər də mən görürəm burada uji. Mağazaya gələn əli boş çıxmaz. Sədərək mallarından tutmuş, adi bu elementar sadə damar şəklərdən tutmuş, ayaqqabıya qədər burada hər şey satılır. Bakıdan çoxlu mənə yazırlar ki, biz Bakıdan necə gələ bilərik? Əgər Bakıdan metro ilə gələcəksinizsə, 20 avar metrosundan çıxırsınız. Və saray, çeliz saray gələn taksilərə minirsiniz, 1 manatlı gətirirlər. Deyirsiniz ki, məni ən ucuz marketin qabağında saxlayın. Mən düşəcəm orada, yəni 17-ci mikrorayonda ən ucuz marketin qabağında. Lüboy taksi və avtobuslar bu mağazanın qabağından keçir. Arxəyənçiliyinə rahatçılıqla gəlib düşə bilərsiniz. Düz mağazanın qabağında. 17-yə gəlmək istəyən 17-ci mikrorayona gəlsin. Yəni buradakı mağazaya ən ucuz hipermarketə gedmək istəyən isə düşsün 10-cu mikrorayonda, desin ki, ən ucuz hipermarketin qabağında mən düşəcəm. Yəni bu qədər sadə, bütün mağazalar yol kənarındadır və astronovkalardadır, hansı ki, bütün marşrutlar və taksilər bu mağazanın qabağından keçir. Hər bayramda mağazada endirim olur, hər bayramda, fərq yox, istər sadə bayramlar, dövlət bayramları, lüboy bayramda mağazada qəşəng endirimlər olur, mən bunu keçən canlı yayında da göstərdim. Və paylaşım etdim, gördünüz. 3 mərtəbəli böyük mağazadır. Endirimlər də həddini artıq çoxdur. Yəni burada saatlarla videolar çəkib paylaşmaq olar, amma yenə də qurtarmaz endirimlər. Ona görə davamı gələcək bu videoların kanala abunə olmağı unutmayın. Ucuz Market komandasına və rəhbərinə bu cür təmiz və gözəl şəraiti yaratdıqlarına görə minnətdaram sizi bildiririk. Sağ olun, Allah mənə var.